Burası Şuşa türməsidir. İkinci mərtəbəsidir türmənin. Bizimkilər. Ha, bizimkilər vuruş bağlıb da buranı. Dilqərlə Şahbaz bu türmədə yatıb. İndi ne şükür ki qayıdıblar. Öz evlərində işlərindədirlər. İnşallah tezliklə Kəlbəcərə də qayıdacaq onlar. Bu vətən istilası artıq onlar üçün də bitdi. Qardaşım. Türmədən giriblər də, dişəndə şüşəyib girəndə. Dişəyə yaşıma girəndə türmədən girib birinci. Kitaplarına bak, hep kalıblar yerə yatır. Şərəflərin kitabın yerə yatmamaq var bunda. Mənlisizlər. Saxta kitablar, saxta tarixlər bizim tariximizi saxtalaşdırıb öz atlarına çıxırlar. Şərəfsizlər. Burada burada girip yaşlılığa. Hiç bir yerde buraya girip. Ama bu yolu kaynaklaştılar. Bakın hiç seversen girip yaradan sabah. Türmenin bir hissesine girip yaradan. Türmenin hayatın. Bir tane götür bak. Nöbetçi olan hissesine. Burada kalan var. Türmede pis yağlar. Ha. Bizimkiler indiden özüm verip türmeye. Sen de bir süre oradaydı da. Ve ehtiyatlı olmaya başladım. Hadi bak, şükür bak. İkinci mertebede ayağımızın altında arkadaş. Ehtiyatlı ol. Anadımızı bağlayıp gelip ha. Şerefsizler burada saklayırmış. Kapının kalınlığına bak. Kapının kalınlığına bak kardeş. Kapını kırmak olar. Hadi koy seni çekeyim, seni de görsünler kardeşim. Sen bu, burada dövüşen oğlanlardansan Şuşada. Allah sen de var eylesin kardeşim. Rauf da orada internet tapıştı. Şuşada internet tapı, bak çıkırmada. Rauf, bir el ile. Yaxşı olanlara belə yer kismet olmasın. Sənə sünnətləri deyə burada ermənin dilində. Rauf gəl. Buna bak əlil arabasına. Yəqin burada əlilləri var imiş. Ya, saman içində yatırmış ya bunlar. Ay dad. Ay bak dilgəmi dinlə Şahbazı yatıq otaq buradır bak samanlıq. Bak qaqa bak burada yatırmışlar bak. Rauf. Şərəfsizlər burada yatızdırılmış onları. Samanlığın içində yatızdırılmışları. Çox şərəfsiz, mənlisiz insandılar. Yox. Ermənilərin nə deyəsə. Ay Rauf.
Tuhaf değil o. Burada yakın kimse after tekiymiş. Özü için su uzat da koydurup. Bura o pişirir da önce. Bura da o pişirir. Selamünaleyküm arkadaş. Kısmetimiz Şuşa türmesinde görüştük. Kardeşler de bunlar. Ceberi. Gel fırlan gel oradan bak göreceksen bizi. Gel burada yap bak. Vay bunların sortuna nefete. Bunlar ne menli sizin sanırmış. İnternet geldi ha.